Major İlkin Rızayev. Birçok hərbiçilərimiz kimi qəlbində vətənə sevgisi olan torpaqlarımızı düşmən tapdaqlarından azad etməkdir. Ölümü ilə həyatda hər kəsin qəlbində bir iz qoyan şəhid İlkin qəlbi qisasla yanıb alovlanırdı. Ömrünün yarıdan çox bir hissəsini hərbiyə həsr etdi və son arzusunu yerinə yetirərkən şəhidlik adını qazandı. Arzun yerinə yetərək qisasın alındı şəhidim. Ruhun şad olsun. Mən Mayor Özvekin qardaşıyam. Qardaşım 1984 təvəllüdlüdür. 2006-cı ildən orada xidmətə başlayıb. 2006-cı ildə təxris olunub Azizan Ali Hərbi Məktəbindən Heydər Əliyev adına. Vətənpərvərlik ona atasından gəlmişdi. Ona görə də ilkin vətəninə bağlı evlad idi. O istəkdə onu hərbi məktəbə yönətdi. Özü hərbi məktəbi yaxşı bitirdi, layiqincə bitirdi. O neçə illər ərzində heç bir problemsiz oxudu, bitirdi. Sonra öz ilk iş yeri Tovuz oldu. 6 il Tovuzda xidmət etdikdən sonra İlkin 2000-ci ildə, 2013-cü ilə qədər Murovda xidmət elədi. İlkin güclü liderin güclü sərkərdəsi, İlkin müzəffər ordunun onurlu, qeyrətli zabiti idi. Biz 6 il ailə həyatı, 6 il ailə həyatımız olubdu. Fiziki cəhətdən çox güclü idi. Lakin onun ailədə gücü, onun zəhmində, kəskin iti baxışlarında idi. Qardaşım vətənini sevən oğlu idi, ancaq böyük bir xidmətin böyük bir hissəsini döyüş bölgələrində keçirdi. Mənə deyirdi ki, Aysel, sən nə istəsən, mən səni alacam. Mən səni çox istəyirəm, həmişə səni çox istəyəcəm və hər gün sənə hər şeyi alacam və sən də çalış dərsini oxu. Döyüş vaxtında qardaşıma tapşırılan mövqeydə, rəhbərlik tərəfindən tapşırılan mövqeydə öz mövqeyini çox gözəl saxlayıb, heç bir şəhid vermədən döyüşmüşdü. Postu layiqincə qoruyub, əzərlərini saxlamışdılar. 2-3 kilometr özlərinin aralığında bir postda döyüş yoldaşlarının mühasirəyə düşdüyünü görmüşdü. Mənim döyüş yoldaşları hamısını tanışdılar. Görüb mühasirəyə düşdüyünü, onlara kömək məqsədini onları mühasirədən çıxartmağa gedib, 40 nəfərə yaxın şəxsiyyəti orada mühasirədən çıxartıb özü, o sözü də bu dəqiqə bir qadada məşhurdur. Deyir, orada bizə bir kəlmə söz işlətdi ki, ya bu postu üzərimdə saxlayacağım, ya birimizi də erməni gülləsinə şəhid verməyəcəm. Müharibə başlayanda mən elə bilirdim ki, mən oğluma heç nə olmayacaq. Ona görə ki, o Murovun bütün daşının, qayasının, dağının yolunu bilirdim. Heç ağlıma gətirməzdim ki, mən oğlum şəhid ola bilər. Bala. Ona görə ki, ilkin o yolları tanıyırdı. Mən hər zaman söylürdüm ki, sən ona zənglər gəlirdi bəzən vəzifələrə. Soruşurdum, deyirdim ki, bəs də sənin vaxtındır, vəzifəyə keçmə vaxtındır. Deyirdi, yox Zeynəb, vəzifə elədir ki, məsuliyyət tələb edir, vəzifə şöhrət tələb etmir. Vəzifə məsuliyyət istəyir, vəzifəyə qalxdıqca, rütbən qalxdıqca vəzifən də artır. Düşmən təxribatı nəticəsində sınaq qrednasından mərminə boğazına aldığı yarayla böyük qan etkisi ilə şəhidi zirvəsinə yüksəldi. Oktyabrın 20-sində mən Gəncəyə İlkin yanına getdim. Yolda İlkin zəng elədim, amma haradasan dedim, İlkin Toğaniyə çatırım. Dedim, amma Toğanada yadımdan çıxıb bala, bilmirəm nə postudur. Dedim, amma orada mən güddüş taksidə, mən orada gözdə gəldi, mən qarşıladı. Baxdım, ilkin çox gərgindir. Dedim, ana qurban, niyə beləsən? Dedim, amma vəziyyət gərgindir. Deyəsən, müharibə olacaq. Heç özünü düşünmədi bala.
yenə xalqı, milləti. Hər gün səhər tezdən yoldaşım gedirdi məktəbə. Qızım, onların məktəbin qanununda belə bir şey var ki, cənab ulu öndərimizin znaçokunu taxmalılar. Evladım, qızım baxırdı, deyirdi ki, ata, bunu ver də mənə, bunu mənə hədiyə elə. Hər gün o səhər tezdənini bu söhbət olurdu və bir gün səhər tezdənini duranda, bu söhbət baş verəndə bildirdi ki, sən inşallah Heydər məktəbini oxuyarsan, bu hədiyəni sənə özüm şəxsən verəcəm. Bir-iki kəlmə söz deyə bilib ancaq. Dövlətdən, övladlarına, dövlətimizə, millətimizə əmanət qoyub. Rəhbərlikdən də üzr istəyib, döyüş tapşırıqın sonuna qədər icra edə bilmədiyi üçün. Canına tapşırıb, şəhidlik zirvəsinə yüksəlib. 27-ci günü evə gəldi. Yoldaşı soruşdu ki, niyə, nə tez gəlirsən, tez gəlmiş. Balalarımla, ailəm, anamla halallaşıb. 27-ci gün İlçin getdi. Oktyabrın ikisinə qədər İlçinlə danışırdıq. Hər gün demək olar ki, iki dəfə danışırdıq. Oktyabrın biri qızı məktəbə gedirsəydi, səhər tezindən zəng elədi. Mama, Nuru məktəbə apardız, apardıq bala. Oktyabrın ikisi günü səhər tez səndən zəng elədi. Elə axırıncı zəngi oldu. Dedim, mama, Nur məktəbə getdi. Dedim, üçün yox, məktəb bir də qaldı. Beşinci gün gedəcək, ana qurban. Hazırlıq qrupudur, hər gün dərs olmur ki. Həftədə üç dəfə ondan sonra İlkinlə danışmadıq. Bala, deməklə, mənim balam Oktyabrın üçünlə yoxdur. Mən onları bilməmişim. Mən oktyabrın 3-dən yanvarın 18-inə qədər balam qarın altında qaldı. Mən ondan heç birini bilmirəm. Və atam müharibəyə gedəndə biz körpə idik, uşaq idik. İllər sonra atam bizlə danışanda biz atamdan soruşurduq ki, bizi qoydun, bəzi 3 körpəni evdə qoydun, çıxdın, getdin müharibəyə. Yəni bizi başa salırdı, bizi istəyirdi ki, danışdıraq, danışsın bizə, çox danışmazdı o haqda. Həmişə deyirdi bala, yəni mən onu elədim ki, mənim övladlarıma, sizin kimi körpə övladlarımıza qalmasın müharibə. İndi birinci Qarabağ müharibəsində qutarmadı müharibə. Rast gəldi, övladı qutardı müharibəni. Və ayın ikisi, oktyabrın ikisi qızımın məktəbə hazırlıq qrupu başlayırdı. Onda özü ayın 31-i getdi övladına öz. Paltarını, məktəb formasını aldı. Heydər Əliyevizinə çox mədunə hədiyə elədi. Və bu da qızımın, övladımın sonuncu hədiyəsi oldu. O, ailəsi ilə vaxt keçirməyi sevirdi. Amma ən çox o sevirdi. Namaz qılan idi o, namaz qılırdı, oruç tuturdu. Quran oxuyanda o sakitləşirdi. Belə. Atasının qutara bilmədiyi müharibəni oğlum qutardı, öz qanı, canı bahasına oğlum qutardı. Mən oğlumla fəxr eləyirəm. Ancaq ana kimin o fəryadımı, o arğımı içimdə çəkirəm. Bilirəm ki, mən oğlumun arzusuydu o yol, o şərəfli xidmət, o vətənini, bayrağını uca tutmaq. Şəhidlik zirvəsinə yüksəldi. Mən yəni qardaşımdan fəxr edirəm. Mən bütün şəhidlərimizdən fəxr edirəm. Onlar haqlarını bizə halal eləsinlər. Məkanları cənnətdir. Cənnətdə olsun inşallah. Sonda şəhid ailələrinə, şəhid yoldaşlarına bildirmək istəyirəm ki, bu haq yoludur, bu ədalət yoludur. Yoldaşlarımız vətəni, vətən öncəliklərini üstün biliblər, şəhid olublar. Bizim ağlamağa haqqımız yoxdur. Necə yoldaşlarımız möhkəm iradə sahibidirsə, biz də o möhkəm iradəyə sahib olmalıyıq. Mən fəxr edirəm hər zaman yoldaşımın əvvəl fəxr edirdim forması ilə, onun onuru ilə. İndi fəxr edirəm mən yoldaşımın şəhidliyi ilə. Çünki mənim yoldaşım mənə Murov dağında istiqlaliyyət türbəsini bəxş etdi. Qazilərimizə Allahdan şəfa diləyirəm. Allah onları bu güclü yolda, çətin yolda dözümlü eləsin.
yoldaşlarına səbir, analarına dözüm versin. Sən vətənə can vermişsən, xalq da sənə can dedi. Sənə Allah yaradı, vətənə qurban dedi. Böyüdün, şəhid oldun, nə vaxtsa ilkin idin, indi vətəndir adın.